Salam əziz insanlar, hamının günü uğurlu, xoş olsun bizlərlə bahəm. Bu gözəl insanı, həqiqətən vərək kimi bir insanı. Nə vaxt əməliyyat eləmişəm? 40 gün. Gün. 40 gündə. Hansı şikayətlərlə gəlmişsiniz mənim yanıma? Məndə 5 5 birində problem çox idi. Keç şəkildə əməliyyat elədim. Hə, Allah canı sağ olsun. Həqiqətən də sizi tanıdığıma çox sevinirəm. Heç vaxt ağlıma gətirməzdim ki, bu əməliyyat hansısa bir həkim icra eləyir. Sizi gördüm, belə mehribançılığınıza belə uydum. Şükür Allaha ki, sizi çox sevinirəm ki, yaxşı ki sizi tanıdım. Çox şükür Allaha. Çox yaxşıyam, şükür. Allah köməyiniz olsun. Maşallah 40 günümüz bitdi. Oturmağınız 40 gündən sonra indi bir ağrınız, acınız, narahatçılığınız var mı? Yoxdur, hazırda çox rahatam. Allah köməyiniz olsun. Sizin Sağ olun. sayənizdə bu çətin işi başa çatdım. Maşallah. Həmişə sağ Əlləriniz olun. dərs görməsin. Çox sağ olun əzizim. O qədər həyəcanla girdiyim əməliyyat idi ki, o qədər əks göstərişlər olan, yəni məsuliyyət o qədər bol əməliyyat idi ki. Maşallah. Hamısı Allah əla. köməyiniz Qüsursuz olsun. sağalmısınız. Həmişə sağ Allah olun. köməyiniz olsun. Sağ olun. Çox sağ olun.